Çavçavadze ailəsi Gürcüstanın ən samballı, ən aristokratik, ən tanınmış, ən nüfuzlu ailələrindəndir və onların o ailənin ən parlaq nümayəndəsi isə Aleksandr Çavçavadzedir. Mənim arxamda gördüyünüz ev ona məxsusdur. Aleksandr Çavçavadze Sankt-Peterburqda anadan olmuşdu, çox gözəl təhsil almışdı, intellektual idi, şair idi, 7-8 dil bilirdi. Eyni zamanda Çar Rusiyasında general rütbəsinə qədər yüksəlmişdi. O hətta Napoleonla müharibələrdə iştirak edirdi və gedib Parisə qədər gedib çıxmışdı. Yəni ordunu nəzərdə tuturam. Ordunun tərkibində. Bilirsiniz ki, o vaxt Çar Rusiyası Parisə qədər gedib çıxmışdı Napoleona qalib gələrək. Aleksandr Çavçavadze sonra hərbi qulluqdan yorulur və ailəsini də götürüb Sankt-Peterburqdan köçür bura. Balaca Çınandali kəndinə. Çünki burada ona atasından bir parça torpaq qalmışdı və burada ev inşa etdirir. Evin inşasına xaricdən mütəxəssislər dəvət edir, dizaynerləri, arxitektorları, memarları və evin ətrafında ingilis bağı salır. İngilis bağı salır və bu ingilis bağına yalnız ağacları deyil, hətta bağbanları da İngiltərədən dəvət edir, oradan gətizdirir. Dediyim kimi, çox bir intellektual bir insan idi Aleksandr Çavçavadze, ziyalı insan idi, ziyalı idi. Və bu evi inşa edəndən sonra Gürcistanın bütün intellektual həyatı, ürəyi burada döyünürdü. Yəni, sanki Gürcistanın bir intellektual paytaxtına çevrilmişdi. Burada qonaq olublar, məşhur rəssamlar, şairlər, sənət adamları, incə sənət xadimləri və hətta fransız yazıcı Aleksandr Cuma da bu evdə qonaq olub. Və maraqlı belə bir fakt var ki, Gürcistanda ilk dəfə royal səsi bu evdən səslənib. Yəni, Çavçavadze Avropadan özünə royal sifariş etmişdi və ilk dəfə royal ifası burada, bu evdə baş tutmuşdu. Mən gəldim bura Çavçavadze-nin ev muzeyini çəkməyə. Amma əfsuslar ki, içəri girdim, icazə vermədilər. Çəkməyə icazə vermədilər. Ona görə elə xarici görünüşü, biraz da içəridə xəlvəti nə çəkdimsə onu göstərə biləcəm. Həqiqətən də çox gözəl evdir. Ev də deyil, saraydı. Saraydı. Ətrafında böyük bir parkdır, dediyim kimi İngilis bağı, bax, oradan daxil olursan, ödənişlidir. Özü də maraqlıdır, pulunu alırlar, ekskursiya pulunu, amma çəkilişə icazə vermirlər. Hətta soruşdum ki, necə olur, bəs Napoleonun evində mən gedib çəkiliş etmişəm, orada olardı, Nostradamusun evində çəkiliş etmişəm, olardı, bəs burada niyə olmur? Dedilər, biz bilmirik, müdüriyyət belə qərar qəbul edib. Belə, bu qədər.